Yazın. Biz isə bizim ölkəmizə gələn turistlərdən sizə danışmaq istəyirik. İllər keçdikcə gələn turistlərin sayı çoxalır. Bu bizi sevindirir. Təbii ki, həm də ölkəmizə gəlir turistlərlə yanaşı. Nə qədər artıb, hansı ölkələrdən daha çox bizə gələnlər var? Sujetimizdə. Turist dedikdə ilk ağlımıza gələn yerlərdən biri İçəri şəhərdir. Azərbaycan tarix və mədəniyyətinin canlı nümunəsi olan İçəri şəhərdə bu dəfə səhər-səhər gəzintiyə çıxdıq. Elə qoşa qala qapısından daxil olan kimi müxtəlif ölkələrdən gələn turistləri gördük. Çoxdandır Azərbaycana gəlməyi düşünürdüm. Məhz tarixi yerləri görmək üçün. Bu səyahəti isə həyat yoldaşım mənə hədiyə etdi. İndi Bakını gəzirik, sabah isə Qəbələyə gedəcəyik. Azərbaycanı görmək çox xoşdur. Azərbaycana gimnastika üzrə çempionata gəlmişik. Həmin tədbirdə mənim nəvəm iştirak edir. Amma Bakı o qədər xoşuma gəldi ki, ikinci dəfə də gəlməyi düşünürəm. Bir həftə buradayıq. Yanardağa da gedəcəm. Bugün ilk gündür Bakıdayam. Tarixi yerlərə heyran qaldım. Xüsusilə Bakılılar çox xoş münasibət göstərirlər bizə. Mən İsveçdən gəlmişəm. İlk dəfədir Bakıdayam. Fotoaparatımla hər yeri çəkirəm. Çəkiyə getməyi planlaşdırmışam. Bakıda isə Palçıq vulkanına getmişəm. Ateşkaha getmişəm. Bir sözlə fantastikdir. Bir də gəlməyi planlaşdırıram. Çünki burada hər yeri çox sevdim. Bura həm Avropanı, həm də Asiyanı özündə birləşdirir. Möhtəşəm təsir bağışlayır insana. Biz əsasən bölgələrə, dağları, çayları görməyə getməyi düşünürük. İçəri şəhərin Dolanbac küçələri ilə irəlilədikcə, qrup şəklində gəzən turistlər, suvenir mağazaları, restoranlar, daha nələr, nələr. Bir də maraqlı musiqi alətində ifa edən gənc turistləri ətrafına toplamışdı. Bunun adı Handpan-dir. İsveçlə istehsalıdır. 2000-ci ildə icad olunub. Turistlər maraq göstərir. Dəhşətli dərəcədə açıq içəri şəhərdə. Tək melodik alət sayılmır. Daha çox sağalt, mağ üsullu. Məsəl üçün, Tibet şaşaları kimi. Yeri gəlmişkən, bu ilin sentyabr ayında ölkəmizə 235 min nəfərdən çox turist gəlib. Bu, əvvəlkinin sentyabr ayı ilə müqayisədə 22% artım deməkdir. Ölkəyə gələn əcnəblər əsasən Rusiya, Hindistan, Türkiyə, İran və Gürcüstan vətəndaşlarıdır. Bu ilin yanvar-sentyabr aylarında isə Azərbaycana 1 milyon 980 min turist gəlib. Bu, ötən ilin müvafiq dövrü ilə müqayisədə 29% artım deməkdir. Ən çox fərqlənən ölkələrə daxil olan ölkələr Rusiya 564 bin nəfərə yaxın olmuşdur və bu, əvvəlki ilin müqayisədə 18% artım deməkdir. Türkiyə 321 bin nəfər olmuşdur ki, əvvəlki ilin müqayisədə 17% artım deməkdir. Hindistan 2 dəfədən çox artıraq yüksək 1000 nəfərə qalxmışdır. İran 38% artımla 160 min nəfər və bundan əlavə Səudiyyə Ərəbistanda 30%-dən çox artımla 84 min nəfər olmuşdur. Rəsmi rəqəmlərə görə ölkəmizə gələn turistlər 6 ay ərzində 1 milyard 570 milyon manat pul xərcləyib. Daxili turizmdə bu rəqəm daha çoxdur. 2 milyard 240 milyon manata yaxındır. Ümumilikdə 6 aylıq dövrdə cəmi turizm xərcləməsi 3 milyard 800 milyon olmuşdur ki, bu da 2019-la belə müqayisə edəndə artıq böyük bir artım göstərir və bu ümumi artım 40%-ə yaxın olmuşdur. Turistlər əsasən Bakını seçir. Havası və suyu Bakıdan qat-qat üstün olan bölgələr turizmdə hələ də paytaxtla rəqabət apara bilmir. Mütəxəssislərin fikrincə, bölgələrdə fəaliyyət göstərən otellərə güzəşt tətbiq olunması, mehmanxanaların xərcinin azalmasına və daha ucuz xidmət təklif etməsinə gətirib çıxarar.